Azərbaycan ərazilərinin təhlükəsizliyini, sərhədlərinin bütövlüyünün təmin edilməsi üçün bütün müvafiq tədbirlər bundan sonra da davam etdiriləcək. Bu bəyanat Xarici İşlər Nazirliyinin qeyri-qanuni erməni silahlı dəstələrinin üzvlərinin Laçın istiqamətində ordumuzun bölmələrinə atəşə tutması ilə bağlıdır. 3 avqustda baş vermiş qanlı insident bir daha Ermənistan üçtərəfli razılaşmanı kobud şəkildə pozduğunu, eyni zamanda iki dövlət arasında münasibətlərin normallaşması istiqamətində səylərə xələl gətirdiyini nümayiş etdirir. Bu, həmçinin Ermənistanın beynəlxalq vasitəçilərinin səylərinə hörmətsizliyin göstəricisidir. Azərbaycan ərazisində baş verən insidentin bütün məsuliyyəti qonşu dövlətin torpaqlarında qanunsuz silahlı birləşmələrinə hələ də çıxarmayan Ermənistanın siyasi və hərbi rəhbərliyinin üzərindədir, deyə Xarici İşlər Nazirliyi bəyan edib.